Yolu boşaldı. Baş olur yolu boşaldı. Boşaldı yolu. Yolu ولا تخسروا الميزان والأرض وضعها للأنام فيها فاكهة ونخل شيكر ارمز وتنبل ارمز شيكر ارمز وتنبل ارمز شيكر ارمز وتنبل ارمز شيكر ارمز وتنبل ارمز شيكر ارمز وتنبل ارمز
اللهم صل على محمد آل محمد شهيدimizin atasını ruhuna sevaz inşallah اللهم صل على محمد آل محمد Onu yok oy sende işçim yapardı. Yok oy o kaka. Vel mu'minine vel mu'minat vel muslimine vel muslimat el ahyai minhum vel envat ve ila ruhin merhumina el mağburina el mabrurina el ma'lumin ve şuhedaina el vatan بحق سورة المباركة الفاتحة اللهم صل على محمد وآل محمد يولو باشيرم يولدن يولدن سكت Yavaş yavaş ilerinde lan. Götün sıngıra. Bırak düşenler. Aç buraya.
Yaxşı, yaxşı, bir dəqiqə deyən. Burdan yol verin. Xahiş edirəm, çəkilin daş götürün. Oy. Çəkil, çəkil. Ha götür oradan, oradan. Haber oradan. Ha qalınları, ha bala. Qalın daşlar, heykəl nəyindən. Hadi bir dakika. Hadi bir dakika. Abla çık görün tez. Çık o tarafa. Çık. Çık o tarafa. Çekilin, çekilin, çekilin abi. Çekilin. Bir de böyle dur taşın. إنك لمن المرسلين على صراط مستقيم إذ جاء المرسلون إذ أرسلنا إليهم اثنين فكذبوهما بشر مثلنا وما أنزل الرحمن من شيء إن Azerbaycan Respublikası'nın bayrağı şehidimizin emsine teklif olunur. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şimdi de icazı verseydiniz, şehidimizin emsine sözlerimiz. Bütün şehitlerimiz Allah rahmet eylesin. Halkımızdan, elimizden, obamızdan Allah Teala razı olsun. Her şeyse minnettarlığımızı bildirdik. Vatan sağ olsun. Şimdi ise üstü teynatlıların mensubu Metra Aziz Kalkan, Aziz Hamletanlar, Aziz Elim Obam. Bildiğiniz ki ben Qobustan Rahim Mevza Qasaba sakiniyim. Bugün bir vatan için ağlamayacağım. Vatan için, torpaqlarımız için şirin canlı, şirin qanlı qurban etmiş bir vatan oğlunu dəfn etdi. Allah rahmet eylesin. Bildiğiniz gibi dəqiqə itibarıyla cephede dövüşler devam etmektedir. Müxtəlif istiqamətlerde Sengiva baş versə de, esas istiqamətde Sengiva baş vermemiştir. Mərhum döyüşçümüz Xüsusi Təhəntili Qüvvələrin mənsubiydi. Onunla yanaşı daha 49, ümumilikdə 50 şəhid verdi. Nə üçün verdi? Niyə verdi? Çünki hələ də mənfur düşmən verdiyi sözün üstündə durmur. Bugün bizim üçün hələ də təhlükə yaşanmaqdadır. Mərhum döyüşçümüz sıradan bir güllə alıb şəhid olmamışdır. Her bir karış torpaqlarımızın azad olunmasında müstəsna xidməti olmuşdur. Bildiğiniz gibi son zamanlar Cənab Prezident Müzəffər Ali Başkomandanın xüsusi təyinatlı, xüsusi olarak altını vurğulayıram ki, təchizatında, yeməyində, içməyində, geyimində büyük bir
dikkat ayırmıştır. Seferberlik İdaresi'nin reisi buradadır. Emindir ki yine de müracaatlar olunur. İcazı verin, dövüşer. Ehtiyacımız yoktur. Eskerimiz var, silahımız var, tesisatımız var. Bir şeyimiz yoktu. O da sizin bize edeceğiniz destek. Ağlam yazıyor. Sızlam yazıyor. Çekiliş var. Bunu akşam siz özünüzü görmeden düşman görecek. Dik duracağım. Mahvedecek sizi. Kur'an-ı Kerim'in iç ayesi. İkra. Oku. Mevlana dedi. Öğren. Biz okuyacağız. Biz öğreneceğiz ki torpaklarımız hardan başlayır. Harda kurtarır. Herkesten alacağız o torpakları karış karış. Bir karış karış. Santimetre santimetre. O şehitten 2000'i var. Biz 44 günlük vatan muharebesinde 2783 şehidi taladık. Taramadığımız 10 bindi, 100 bindi, 10 milyondu. Son olarak size eminlikle demek istiyorum ki, yastığımız vatandaşı, yorganımız gar olsun. Biz bu yoldan döner olsak, namus bize ağır olsun. Allah sizi bağırıyor. İndiyse sözü Rahim Zirakir'in batısı Adın Nazım'a. Çok hürmetli merasim iştirakçıları. Evvela bugün hamımız için üzücü bir gündü. Buna göre ki menfur düşman ateşkesi pozarak sülh mükabilesini emellemeyerek bizim özümüzün erazilerimizin hususu olarak Zəngilan, Kəlbəcər, Laçın, Daşkəsən rayonlarının bizə məxsus olan hissələrində hərbiçilərimizə qarşı haqsızlıq etmişlər. Sülh müqaviləsini pozmuşlar. Danışıqları pozmuşlar. Və eyni zamanda atəşkəsi pozmuşlar. 50 nəfər şəhidin dünyasını dəyişməsi hamımızı kədərləndirir. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Eyni zamanda xalqımızı, millətimizi Allah səbir versin. Biz bugün bizim hörmətli hərbiçimiz dediyi kimi bunu biz çox da faciə ilə qəbul etməli deyilik. Təbiidir ki, hər birimizin ürəyi ağrıyır. Hər birimizin ürəyindən qara qanlar axır. Bütün Azərbaycan xalqı üçün üzücü bir məsələ idi. Lakin mən açığını bugün sağlığı vermiş Azərbaycan xalqı adına. Və biz bugün oğlumuzun oğul şəhid olur. Ata gedir gətirməyə. Gözəl bir kişi, üzündə bir nur, gözəllik. O da şəhiddir. Onu da biz şəhid kimi burada dəfn elədik. O da bizim əziz şəhidimizdir. Şəhidlər ölmür, vətən bölünmür, düz deyilib. Çox hərbiçimiz gözəl qeyd elədi. Biz 10 milyon xalq heç vaxtı 2 milyon dığanın qabağın dəyirəsi döylük. Hər an sözümüzü deyəsin. Yol verin. Biraz genişdirin, gül. Qoy ora, qoy ora. Hey!
kolunu açdı. Hospitalda görüşürdü. Dedim bala mən səni görmüşəm. Rahat olun. Dedi ana bax, yaralan. Ancaq gedəcəm. Gedəcəm, niyə gedir? Oğuz. İgid bala. O bizim fəxrimizdir. Atası getdi ona. Getdi atası yanı. Alam indi xəbər gəldi ki, balon yaralanır. Dedim, ay bala, get balamı salamat gəl, ay bala. Get balam qoşuldu balası ilə, tabutu ilə gəldi. İki tabutla qapıma girdi. Həftən sağ olsun bala. Allah, onlar da cənnət üçüdür. Şəhidlər ölmüş. Bütün balalar, bütün həqiqətlərə Allah rəhm eləsin. Bütün balaları qoy. Hamımızın fəxri. Hamımızın fəxri. Nəslimizin fəxri. Gözümüzün işığı idi qardaşımın balam. O ne fəxri, balam heç nədən qorxmazdı. Sən gələcəksən, yerində demirdi, dağlar deyəm. Deməzdi ki, balam haradasın, derdim ana, dağlar deyəm, derdim ay bala, dağlar var qurban olun. Allah qorsun bala hamımız, hamımız mənə, hamımız da qurban olun, balam deyəm. Allah qorsun, balam deyəm. Elə balayın, elə igid balayın. Allah, yaxşımasın. Sabaha gedirin, nərdən idi bak, 5 il. Tərbi deyil, balı əsəyədə tərbi orada qal. Dedi ana, oğul ya, oğul şəhət. Məsələn, 5 dəfə yaralandı, yarımca çıxdı balısa. Dedim, balı hamısın. Balı, bak, balı hamısın. Bütün balılar, balıqdaydan. Allah səbəl.